أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Sen hansı bir işte olsan, Kur'an'dan ne okusan, siz ne iş görseniz, başınız ona karışarken biz size şahit olarak. Ne yerde, ne de göyde zerre kadar bir şey Rabbinden gizli kalmaz. Bundan daha küçüğü ve daha büyüğü yoktur ki, açık aydın yazıda olmasın. Kafirler o saat bize gelmeyecektir dediler. De ki, hayır, qeybi bilen Rabbime and olsun ki, o mütləq sizi haqlayacaqdır. Göylərdə və yerdə zərrə qədər olan bir şey də ondan gizli qalmaz. Bundan daha kiçik və daha böyük elə bir şey yoxdur ki, açıq aydın yazıda olmasın. De ki, Allahdan başqa məbud saydıqlarınızı çağırın. Onlar nə göylərdə, nə də yerdə zərrə qədərcə olan bir şeyə də sahib deyillər. Onların göylərin və yerin yaradılışında heç bir şərikliyi yoxdur və onlardan Allaha yardımcı olanı da yoxdur. Zərrə qədər pislik edən də əvəzini alacaqdır.